Rezident İlham Aliyev'in kızı Heyder Aliyev Fondunun vitse prezidenti Leyla Aliyeva'nın əkizləri Əli və Mikailin 11 yaşı tamam olur. Big Az xəbər verir ki, Leyla Aliyeva övladlarını Instagram səhifəsində təbrik edib. Əlişka və Mikanı ad günü münasibəti ilə təbrik edirəm. Xoşbəxtlik, can sağlığı və ən xoş günlər arzulayıram. Səmimiliyinizə, dəstəyinizə və xeyirxahlığınıza görə sizə təşəkkür edirəm. Təbriklərə görə hamınıza minnətdaram. Allahdan dünyanın bütün uşaqlarına can sağlığı və xoşbəxtlik diləyirəm, deyə Leyla Əliyeva paylaşımında qeyd edib.